İndi isə ANES-in Washington bürosundan aldığımız reportajı sizə çatdırmağı tələsirəm. Sevinc Osman qızı Birləşmiş Ştatlarda olduqca sərt şəkildə qorunan bir əraziyə daxil ola bilib. Məncə onun təəssüratları maraqlı olacaq. Həm də bir tədris vəsaiti deyək. Sevinc Osman qızı və operatorumuz Aytə Məmmədova Birləşmiş Ştatların sərhəd qoşunlarının Dallas aeroportunda fəaliyyətini izləyib. Bu yerlərdir ki, nəinki çəkiliş aparmaq, heç mobildən də istifadə etməyə icazə verilmir. Sərhəd qoşunları təhlükəsizliyi ciddi qəbul edir. Bizə çəkiliş icazəsi təxminən bir ay sonra, kimliyimiz yoxlanılandan sonra verildi. Vaşinqtonun Dallas Beynəlxalq Hava Limanı adi gündə 60 min sərnişin qəbul edir. Lakin onlardan heç də hamısı içəri daxil ola bilmir. Bizə deyirlər ki, ABŞ səfirliyi və konsulluqlarının verdiyi vizanın ölkəyə daxil olmaq üçün zəmanət olması təsəvvürü yanlışdır. Birləşmiş Ştatların vizası heç kəsin Birləşmiş Ştatlara daxil olmasına zəmanət vermir. Viza adamlara giriş üçün müraciət etməyə icazə verir. Lakin dəlil nümayiş etdirmə məsuliyyəti giriş məntəqəsində səyahət edənin öz üzərinə düşür. ABŞ vizasına baxmara, kimin ölkəyə buraxılıb-buraxılmaması, ha belə hansı müddətə buraxılması giriş məntəqələrindəki sərhəd qoşunlarının verdiyi qərardır. Statistika əsasən, orta hesabla bir gündə giriş portlarında 470 nəfərin giriş icazəsi rədd edilir. Bəs ABŞ vizası olduğu halda ölkəyə giriş hansı hallarda qadağan edilir? Bu səfirlik və konsulluğun hər hansı informasiyaya çıxışı olmaması üzündən baş verir. Ola bilsin ki, sərnişin bundan əvvəl ölkədə icazə verildiyindən çox qalıb, yaxud legitim sənəd təqdim etsə də, bu sənəd başqasına mənsub olub. Biz bunları sərhəddə aşkar edə bilirik. Əlbəttə ki, saxta sənəd aşkar edəndə, biz həmin adamları geri, evlərinə göndəririk. Sərhəd qoşunlarının işini çətinləşdirən Amerika Birləşmiş Ştatlarına gələnlərin sayının böyük olmasıdır. Hər gün ölkəyə hava, su, piyada, kargo, dəmir yolu ilə gələn 932 min nəfər sərhədi keçir. We can detect that at the border. We can detect fraudulent documents and we will definitely send them back home. Sərhəd qoşunlarının işini çətinləşdirən ABŞ-a gələnlərin sayının çox olmasıdır. Hər gün ölkəyə hava, su, piyada, kargo, dəmir yolu ilə gələn 932 min nəfər sərhədi keçir. Biz yuvarlaqlaşdırsaq, Birləşmiş Ştatlara hər gün təxminən 1 milyon adam gəlir. Gündəlik kargo, ticarətin həcmi çox böyüdü. Biz Amerika xalqını terrorçulardan və terror elementlərindən müdafiə etməliyik. Amma eyni zamanda adamların legitim ticarətlə məşğul olması və səyahətini təşkil etməliyik. Odur ki, təhlükəsizliklə bu yardımçı missiya arasında balansın təmin olması çox vacibdir və bizim ən böyük çətinliyimizdir. Beləliklə, məqsəd qadağaları çıxmaq şərti ilə ticarət və səyahətə mani olmaq yox, yardım etməkdir. Qadağalar isə məlumdur. Terror, narkotik, ət, süt, çörək də daxil olmaqla kənd təsərrüfatı malları, çünki onlar ölkəyə xəstəlik gətirə bilər, saxta sənədlər və qeyri-legal silah. Barmaq izinin identifikasiyası isə gələcəkdə cinayətlərin aşkarlaması üçün bütün mühacirlər üçün vacibdir. Sərhəd qoşunlarının sözçüsü mübarizə obyektini elə belə də ümumiləşdirir. Naməlumla mübarizə. Bizim ən böyük narahatlığımız naməlum olanlardır. Biz xarici dövlətlərlə işləyirik ki, naməlumlar qalmasın. Ölkələr yaxşı bilir ki, nə haraya daşınır. Qlobal təchizat şəbəkəsi hər bir iqtisadiyyatın çox dəyərli informasiya mənbəyidir. Ona görə də bizim nəyin hara və nə zaman daşındığını bilməyimiz normal haldır. Biz bilmədiklərimizdən qorxuruq. Saxtalaşdırmaya gəldikdə isə biz Amerika Birləşmiş Ştatlarına gələn hər kəsin qanuni sənədlə və qanuni məqsədlər üçün gəldiyinə əmin olmalıyıq. Əlbəttə, ABŞ-da sərhəd qoşunlarının işinin problemsiz olduğunu düşünmək yanlış olardı. Elə bu günlər qeyri-legal mühacirlərdən ibarət bir qrup sərhəd qoşunlarına qarşı məhkəmə işi qaldırıb. Onlar sərhəd işçilərini qeyri-legallarla sərt davranmaqda, saatlarla soyuq kameralarda saxlamaqda ittiham edirlər. Məhkəmə işi ilə bağlı sualımızı sərhəd qoşunlarında bəyənmirlər. Mənim heç bu suala cavab vermək haqqım da yoxdur. Bu, hazırda gedən məhkəmə işidir. Mən buna heç qarışa bilmərəm. Beləliklə, dövlət öz sərhədlərini müdafiə edir və etməlidir. Lakin bu, nə vətəndaşın, nə də mühacirin şərəfinin alçaldılması hesabına baş verə bilməz.
Və nəhayət, ABŞ-da yerli pasport daşıyıcıları üçün çox sürətlə hərəkət edən keçid sistemi qüvvədədir. Azərbaycanın giriş məntəqələrində müşahidə etdiyimiz mənzərədən burada əsər əlamət yoxdur. Yerli və xarici vətəndaşlar eyni cərgəyə qatılmır. Bu, dövlətin pasportuna, onun daşıyıcısına hörmətdir. Vətənə qayıdan şəxs özünü evinə qayıdan kimi hiss etməlidir. Dünyanın hər yerindən gündə 1 milyon qonaq qəbul edən ABŞ-ın vətəndaşları kimi. Çünki bu, mübaliğə deyil. Daşıdığımız pasport adımız, andımızdır.